Azərbaycan Müdafiə Nazirliyi 27 sentyabr anım günü ilə bağlı video çarx yayımlayıb. Muğan TV xəbər verir ki, vətən uğrunda döyüşən hər bir əskər qəhrəmandır adlı video çarxda 44 günlük vətən müharibəsi döyüşlərini əks etdirən görüntülər yer alıb. Video çarxda Prezident Ali Baş Komandan İlham Əliyev və Birinci xanım Mehriban Əliyevanın işğaldan azad edilmiş ərazilərə səfərləri ilə bağlı kadrlar da əks olunub.